İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı-Qazax magistral yolunda qəza olub. Masetas Qafqaz İnfo İstinadən xəbər verir ki, hadisə Göygöy rayonu ərazisində baş verib. Belə ki, qadın sürücü idarə etdiyi avtomobili yolun kənarına aşırıb. Qəza nəticəsində 1982-ci il təvəllüdlü Sevda Süleymanova və 1987-ci il təvəllüdlü Cəmilə Musayeva xəsarət alıblar. Onlar xəstəxanaya yerləşdiriliblər. Vəziyyətlərinin orta ağır olduğu bildirilib.